Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Şirvan şəhərinə məşğulluq idarəsində şikayətçiyəm mən. Mən ailəliyəm, 3 dənə körpə uşağım var, 2 qızım var, 1 oğlum var. Qızımın biri xəstədir. Mən Şirvan şəhərinə məşğulluq idarəsində 2017-dən qeydiyyatlıyam. Mən hər gedib gəlirəm məşğulluğa. Məni Fərzəli müəllim avladı, gec sabah gəl, gec bürsün gəl. Məni doluyur bu adam, iş vermir. Mən dəfələrlə mən Şirvan şəhərinin icra başına Mərdan Cəmalova dəfələrlə məktub yazmışam. Mənim məktubum nəticəsiz qalıb. Mən Danab Pirezə, Mehriban xanıma dəfələrlə məktub yazmışam. Mənim məktubum nəticəsiz qalıb. Baxılmıyor məktubuma. Mən Əmək Nazirinə Sahil Babayevə dəfələrlə məktub yazmışam. Mənim məktubuma baxılmır. Mən 2017-dən bəri mən məşğulluq idarəsinə gedib gəlirəm işlə bağlı. Deyir işim yoxdur. Gec sabah gəl, gec bürsün gəl. Bu adam məni dolayır. Mən yoldaşım işləmir. Xəstə uşağıma baxır. 3 dənə körpə uşağım məktəblidir. Bunun yeməyi var, içməyi var, bunun paltarı var. Bunun su pulusu var, işıq pulusu var, qaz pulusu var. İmkanım yoxdur mən bu su pulu, qaz pulunu ödəyəm. Yemək pulu yoxumdur ki, uşaqlarımı yedizdirəm. Mən Heydərin yapın üzüyəm mən. Mən Azərbaycan prezidenti Mehriban xanımın siyasətini dəstəkləyirəm mən. Mən hər il prezident seçkilərdə mən cənab prezidentə səs vermişəm ailəmlə bir yerdə. Mən üzümü tutub Azərbaycan prezidentinə İlham Əliyevdən, Azərbaycan vice prezidenti Mehriban xanımına xahiş edirəm ki, məni bir işlə təmir eləsiniz. Sözüm bu qədər.